Bakıda keçirilən yeniyetmələr arasında Yunan-Roma güləşi üzrə Respublika birinciliyində Şəki 2 idmançı ilə təmsil olunub. 10 çəki dərəcəsində 195 pəhləvanın iştirak etdiyi turnirdə rayonu 46 kiloqramlıq çəki dərəcəsində Ələkbər Əliyev, 85 kiloqram çəki dərəcəsində isə Məhəmməd Alxaslı təmsil edib. Məhəmməd Alxaslı keçirdiyi 4 oyunun nəticəsinə əsasən Respublika 3-cü sadını qazanıb və milli komandaya çağırılıb. Əlbəttə ki, hər şey o aşağı yaş səviyyəsindən yeniyetmələrdən başlanır. Yəqin ki, gələcəkdə mən belə düşünürəm ki, ehtimalımızı doğrular Alxaslı Məhəmməd. Gənclərdən ibarət yığma komandanın tərkibində, böyüklərdən ibarət yığma komandanın tərkibində Azərbaycan bayrağını yüksələrə qaldırar inşallah. Mənim 4 dənə görüşüm oldu. Bu görüşlərdən 3-ünü qələbə ilə başa vurdum, 1-ini sıxdım. Bu görüşlərdən ən çətini birinci görüşüm oldu. Birinci görüşümde de qələbə kazandım. Uduzduğum rəqibim isə özümü çox güvən məmnun oldu. Buna görə uduzdum. Bizə tamaşa edən məşqçilər, hakimlər mənim görüşlərimi bəyəndi və yığma komanda vəsiqə kazandım. Millidə də çalışacağım ki, Azərbaycan bayrağını həmişə yüksəldim. Himnimizi səsləndirim və özümü doğrultmağa çalışacağım.